xeyir olsun, hörmətli izləyicilər. Biləzərin mərkəzində 5 mərtəbəli binanın 3-cü mərtəbəsində 3 otaqlı bir evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın. Sonra qədər izləməyi unutmayın ki, reklamın sonunda sizə əlavə evlər təqdim olunacaq. Ev haqqında dəqiq məlumatları verim, sonra qədər izləyin. Hörmətli izləyicilər, bu evdə indi hal-hazırda təmir işlər gedir. Qoy ətrafı deyim, dəqiq biləsiz hər. Bax, bura ev yəsi tam təmir eləyir də verə bilər. Yəni, belə vəziyyətdə kimsə gəlib ala bilər, ürək istədiyi kimi də yığdıra bilər. Ev 3 otaqlıdandır, yəni orta blokdur, minis proyekti gedir. Hal-hazırda evdə təmir işlər gedir. Bax, burada hamısı dəyişiklər gedir. Bura mətbəx gedən yoldur, burada da hamamdır. Yəni, hal-hazırda bütün sistem çəkilib, hal-hazırda işlər gedir. Materialları alınıb hazır vəziyyətdədir. Burada mətbəx hissəsidir və burada da yenə söküntülər gedib. Ev yəsi materialların tam alıb. Yəni, noldan söktürüb, təzdən yığdırır. Evin qiyməti də münasibdir. Hal-hazırda bu otaq bağlıdır. Amma, yəni, normal yataq otağıdır. Demək, bu, burada da bir dənə yataq otağıdır, uşaq otağıdır. Buranın da boylar hamısı dəyişiləcək. Kombi sistemi hazır çəkilib. İstitmə sistemi mərkəzləşdirilmişdir. Yəni, birbaşa mərkəzdən istiləşdirilir. Demək, bu, burada zal hissəsidir. Və zalın o hissəsi də asılıb. Bu hissəsi də asılıb, genişləndiriblər. Əlavə yenə və buralarda söküb dağıdır, bütün aboy sistemlər dəyişiləcək və materiallar burada alınıb, hazırdır. Bütün materialları hazırdır, alınıb. Qapılar da alınıb, hazırdır. Evdə hal-hazırda iş gedir, təmir işlər gedir. Yəni, belə vəziyyətdə də alınmaq mümkündür. Özünüz zövqlə yığdıra bilərsiniz, materiallar demək olub, alınıb deyə. Sistemlər də bax, çəkilib hamısı. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin.